Amerika Birleşmiş Ştatlarında hər il avqust və sentyabr aylarında tədris ili başlayır. Bu tarix ştatdan ştata görə dəyişir. 2020-ci il mart ayından etibarən qlobal pandemiya səbəbiylə bütün dünyada olduğu kimi Amerika Birleşmiş Ştatlarında da tədris sistemində müvəqqəti dəyişiklik baş verdi. Belə ki, dərslər onlayn şəkildə keçirilir. Yəni, məktəblilər, tələbələr dərsləri artıq məktəblərdə, kampuslarda deyil, evlərdən Zoom vasitəsilə qoşulurlar. Və bu, ən azından yay tətilinə qədər belə davam etdi və bütün yay mövsümündə demokratlar və Trump administrasiyası arasında bu məsələ ilə bağlı gərgin mübahisələr gedirdi. Demokratlar vaksin tapılana qədər dərslərin hələ də onlayn şəkildə keçiriləcəyini tələb edirdilər. Bunun təhlükəsiz olduğunu bildirirdilər. Amma Trump administrasiyası isə bir an öncə dərslərin ənənəvi şəkildə məktəblərdən, universitetlərdən davam etməsini tələb edirdilər. Və nəticə itibarilə hazırda Amerika Birləşmiş Ştatlarında dərslər müvəqqəti olaraq hələ ki dekabr ayına qədər, bu tarix ştatdan ştata yenə dəyişir, dekabr ayına qədər yenə də dərslər onlayn şəklində evdən davam edir. Və bu məsələ ilə bağlı valideynlər və məktəblilər nə fikirləşirlər və hazırda bu proses, yəni tədris ili Amerika Birləşmiş Ştatlarında necə davam edir? Paytaxt Vaşinqton məktəblərində hazırda tam olaraq dərslər uzaqdan qoşulmaqla onlayn rejimdə davam edir. Bu haqda hələ iyulun sonunda Vaşinqtonun meri Muriel Bowder məlumat vermişdi. O, təhlükəsiz vəziyyət bərpa olunduqdan sonra məktəblərin öz işinə əvvəlki şəkildə davam edəcəyini bildirmişdi. Bir çox ştatlar və bir çox məktəblərdə isə vəziyyət fərqlidir. Məsələn, qonşu Marylandda dövlət məktəbləri yanvar ayına qədər onlayn təhsillə, yəni uzaqdan təhsillə davam edəcəklər. Elə məktəblər də var ki, orada müəyyən şərtlərlə 2 metr ara məsafəsi dezinfeksiya və maska taxmaqla dərslər bərpa olunub. Bir neçə ştatda isə dərslər sentyabrın 21-dən etibarən keçiriləcək. Əgər məktəblər və şərtlər buna tam imkan verərsə. Bir çox tədris müəssisəsində sinif otaqlarındakı havalandırma sistemi hazırda yenilənir. Ümumiyyətlə, məktəblərin olduğu ərazidə COVID-19-a yoluxma halları 5% qeydə alınırsa, həmin məktəblərdə dərslər ancaq onlayn keçirilməlidir. Dərslərin məktəblərdə keçirilməsini bütün valideynlər arzulayır, ancaq hər kəs uşağının sağlamlığı üçün narahatdır. Valideynlərin əksəriyyəti hesab edir ki, onlayn təhsil uşaqlar üçün zərərli ola bilər. Onların həm yaşıdları ilə ünsiyyəti, onların gələcəkdə normal bir insan kimi yetişmələri üçün vacibdir. Elə araşdırmalar da göstərib ki, onlayn rejimdə təhsilin keyfiyyəti 30% aşağı düşür. Özbəkistanlı mühacir Gülçöhrənin 3 uşağı var və hazırda pandemiya səbəbiylə onlar evdən dərslərə qoşulur. Bu isə onun işini 2 qat artırır. Məktəbə hazırlıq keçən kiçik qızı ilə hər gün özü dərslərə qoşulmaq məcburiyyətindədir. Hətta buna görə iş saatlarını axşam saatları ilə əvəz edib. I think it's to go to school because they will meet with the teachers. Mən uşaqların məktəbdə dərslərə qatılmağının tərəfdarıyam. Çünki onlar müəllimləri ilə üz-üzə olub, sual verə bilərlər, sinif yoldaşları ilə dostluq edə bilirlər. Tənəffüs zamanı birlikdə oynayırlar və bu onlar üçün daha maraqlıdır. Evdə isə həmişə kompüter qarşısında olurlar və bu onlar üçün darıxdırıcıdır. Həftədə 5 dəfə günümüz səhər saat 8-də səhər yeməyi ilə başlayır. Daha sonra saat 9-da hər kəs kompüterinin qarşısına keçir və onlayn dərslər başlayır. Günorta 1 saat fasilə olur. Bir az dincəlib, yenə saat 2 və ya 3-ə qədər onlayn dərslərə davam edirlər. Məktəblərdə dərslərin nə vaxt başlayacağı tarixi hələ bilmirik. Dekabr ayına qədər hələ belə davam edəcək. Dərslər başlamazdan əvvəl evdən onlayn qoşulmaq üçün hər bir uşağa kompüter verilib. Hətta hər ehtimala qarşı əlavə kompüter də verilib. Kitablar göndərilib, dəftər qələm verilib. Arzu edən ailələr hər gün məktəbdən uşaqları üçün pulsuz verilən səhər yeməyi, nahar və şam yeməyini götürə bilərlər. Bizə hər 3 uşaq üçün həftədə 5 dəfə ayrıca yemək verilir. Kiçik qızıma görə iş qrafikimi axşam növbəsinə dəyişmək məcburiyyətində qaldım. Çünki o hələ balaca olduğu üçün kompüterdən istifadə edə bilmir və mən bütün dərs vaxtı onun yanında oluram. Müəllim nə qədər başa salsa da ekranın bu tərəfində mən kömək etməli və başa salmalı oluram.
she has to do, but sometimes the kids can't use the computer. In real school. Why? Mən məktəbə getməyi üstünlük verirəm, çünki dostlarımı hər gün görə bilirəm. Bilirəm ki, bu tezliklə baş verəcək və mən onları görəcəm. Mən də məktəb üçün, dostlarım və müəllimlərim üçün darıxmışam. Hazırki tədris sistemindəki hibrid sisteminin isə nə vaxta qədər davam edəcəyi, məktəblərin yenidən nə vaxt açılacağı isə koronavirusun yox olmasına, peyvəndin hazır olmasına bağlıdır. Real Televiziyasının Amerika Bürosu, Washington.